Əgər onlar Azərbaycan və Türkiyə ilə münasibətləri normallaşdırmasalar, onların vəziyyəti hətta müharibədən əvvəl olduğundan daha pis olacaq. Çünki müharibədən əvvəl, ikinci müharibədən əvvəl onların dırnaqarası məğlub edilməz orduları, dırnaqarası cəsur əsgərləri, dırnaqarası qələbələri ilə bağlı bəzi saxta ideologiyaları var idi. Lakin bu fake idi. Biz bunu 44 gündə bu çətin ərazidə 5-6 müdafiə xəttinin olduğu yerdə göstərdik. Biz o ordunu tamamilə məğlub etdik və məhv etdik. Onlar realist düşüncəli olmalı, bizimlə, Türkiyə ilə münasibətləri normallaşdırmalı, gürcü kilsələrinə mədəni iddialar irəli sürməyə son qoymalıdır. Siz bəlkə də bilmirsiniz, lakin onlar rəsmi olaraq iddia edir ki, Gürcüstandakı kilsələrin əksəriyyəti erməni kilsələridir. Onların hər kəsə iddiaları var. İkinci Qarabağ müharibəsində onlar hər kəsə, Fransaya, Amerika Birləşmiş Ştatlarına, Rusiyaya, digərlərinə müraciət edirdilər. Siz yəqin ki, sərhəddə bir insident baş verdiyini eşitmişsiniz. Bilirsiniz onlar nə ediblər. Ermənistanın baş naziri Rusiya prezidentinə zəng edir. Fransa prezidentinə zəng vurur. Digər dövlət başçılarına zəng vurur. Ermənistan sərhəddəki bu kiçik epizodu beynəlmiləşdirməyə çalışaraq, rəsmi olaraq kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının münaqişəyə cəlb olunması üçün məktub göndərir. Eyni zamanda onlar NATO-ya məktub göndərir və o məktub dərc olunmuşdur. Bu tamamilə əks təsir yaradır və onların hər kəsə iddialarının olduğunu göstərir. Onlar hesab edir ki, bütün dünya yalnız onlara necə kömək etmək barədə düşünməlidir. Lakin əgər onlar özlərini müstəqil dövlət hesab edirlərsə, onlar öz qayğılarına özləri qalmalıdır. Biz hazırıq. Bildiyim qədərilə Türkiyə tərəfi hazırdır. Lakin bir daha, baş nazir Möhtərimin Nizami Mərkəzinin necə yardımcı ola biləcəyi ilə bağlı qaldırdığı məsələyə qayıdaraq düşünürəm ki, bu mesajı görkəmli siyasətçilər, mərkəzin üzvləri, fikri qiymətləndirən insanlar vasitəsilə çatdırmaqda, onları tarixin yanlış tərəfində olduğuna və müstəqillik arzularına, həqiqi müstəqil ölkə olmaq arzularına çatmaq üçün bugün bəlkə də son şanslarının olduğuna inandırmaqda çox yardımcı ola bilər.